Gəncə işi üzrə həbs edilən Cəfər Zalovun növbəti məhkəmə prosesi aprel ayının 13-də keçiriləcək. Məhkəmədə dövlət ittihamçısı onu 18 il həbs cəzası istəyib. O ağır maddələrlə ittiham olunur. Cəfər Zalov həmçinin Azərbaycan ərazi bütövlüyü uğrunda şəhid olmuş Azər Zalovun qardaşıdır. Onun atası Mürsəl Zalov övladının həbsi ilə bağlı Kanal 13-ə danışıb, o oğluna qoyulan ittihamları qəbul etmir. Məhkəmə prosesinin isə ədalətli araşdırılmasını istəyir. Gəncə hadisələri ilə süni surətdə əlaqələndirilmiş və günahkarlandırılmış Cəfərin atasıyam. Cəfər bu hadisələrlə heç bir əlaqəsi yox idi. Bakıda yaşayırdı, 20 il idi Bakıda yaşayırdı Cəfər və halal zəhmətlə məşğul idi. Heç bir onun müəyyən bir dövlət çevrilişində, cinayətdə və s. heç bir fəaliyyəti olmayıb, yox idi da. Cəfər həbs olunandan 5-3 gün sonra bizə məlumat verdilər. Və biz axtardıq, heç yerdə onun haqqında məlumat vermədilər. Ara gedirdiksə, danırdılar, deyirdilər, həbs olunmayıb, yoxdur. Nəhayət, mənə aldatdılar, hətta göndərdilər Kürdəxaniyə, güya ora aparıblar. Getdik ora, orada da yox idi. Yəni bir aydan sonra, bir ay gəzdik, axtardıq. Bir aydan sonra bizə məlumat verdilər ki, Kürdəxaniyə göndəriblər. Bu bir ay müddətində Cəfərin hüquq mühafizə orqanlarının zirzəmisində olmazın işgəncələr vermişdilər. İnsanlığa yaraşmayan, ondan sonra heç bir hüquqi dövlətə yaraşmayan işgəncələr verirlər orada zirzəmilərdən insanlara. Cəfərə də o cümlədən Cəfərin əməlində olmayan, fəaliyyətində olmayan, əqidəsində belə olmayan ittihamlarla onu zorla onun boynuna bu ittihamları qoymuşlar. Güya Cəfər silah gəzdirib, silah saxlayıb, ondan sonra qardaşı müharibədən silah gətirib, patron gətiribmiş. Qardaşı 1993-cü ildə şəhid olub. Birinci Qarabağ müharibəsində şəhid olub. O vaxtdan 20 il keçir bu. 20 il, 25 il müddətində nə patron ola bilərdi. Ona görə də mən Cəfərin atası kimi yox, ümumiyyətlə onun əqidəsinə, ictimai şüuruna bəli, yaxından bələd olan bir adam kimi əminliklə deyə bilərəm ki, Cəfər heç bir halda dövlət çevrilişinə cəhddə buluna bilməz. Düz ona dövlət çevrilişinə cəhd maddəsi ilə ittiham irəli sürürlər. Bunların hamısını ona zorla, döyməklə, ağır işgəncələr verməklə qəbul elətdiriblər, qol çəkdiriblər bu maddələrə ona. Odur ki, mən Cəfəri yaxından tanıyıram. Cəfər humanist, xarakterizə mülayim adamdır. Rəhimli, mərhəmətli insandır. O heç vaxt dövlət əleyhinə heç bir fəaliyyətdə buluna bilməz. Ondan cinayətkar adam ola bilməz. O cinayətkar deyil. Olmayıb, olmayacaq da. Ancaq mən xahiş edirəm. Prezidentimizdən üzümü tuturam. Ona yalvarıram. Cəfərin mühakiməsinə, ədalət mühakiməsinə, haqq ədalət mühakiməsində yaxından məşğul olsun. Və Cəfərə zorla qəbul etdirilmiş bu ittihamları onun üzərindən götürülməsində kömək eləsin. Nəhayət, mən Prezidentimizin şəhid ailələrinə göstərdiyi qayğı və köməkdən olduqca razıyam, minnətdaram ona. Ancaq yerlərdə dövlət orqanları tərəfindən şəhid ailələrinə o qədər də yaxşı diqqət verilmir, diqqət göstərilmir. Mən Prezidentimizdən xahiş edirəm, yalvarıram. Cəfərin şəhid qardaşının ruhuna xatir, ona hörmət olaraq, onun 85 yaşlı xəstə atasına hörmət əlaməti olaraq, nəhayət, haqq ədalət, insaf naminə
O böyük Allaha xatir, Cəfərin mühakiməsi ilə yaxından məşğul olsun və onun azadlığa buraxılmasına kömək eləsin. Bəli, siz Cəfərlə danışırsınız, yəqin özünüzə sual etmişsiniz ki, Cəfər özünü günahkar hesab edirsən, yoxsa yox. O nə deyib? Cəfər mənlə danışanda mənə dedi ki, ata, o iddiamların heç birində mən iştirak eləməmişəm. Yoxdur, onu mənə zorla qəbul elətdiriblər. Və ümumiyyətlə, Cəfər mənlə xahiş elədi ki, mümkünsə prezidentimizə çatdırın ki, bizim üzərimizdə haqq-ədalət məhkəməsi qurulsun. Elə belə süni məhkəmə yox. Yəni, elə məhkəmə ki, hüquq dövlətin fəaliyyətinə uyğun, insan hüquqlarına hörmət əlaməti olaraq belə məhkəmələri, məhkəmənin qurulmasını nəzarət eləsin prezidentimizin özü. Odur ki, mən bir daha prezidentimizə minnətdarlığımı bildirirəm və xahiş edirəm ki, nəhayət mənim qoca atasının, xəstə atasının arzularına hörmət olaraq onun azadlığa buraxılmasına yaxından iştirak edəsin. Sizin övladınıza qoyulan maddələr, əslində bir terrorçuya qoyulan maddələrlə eynidir. Bəli. Övladınız sizin fikrinizə terrorçudur mu? Mən ümumiyyətlə deyirəm ki, Cəfərdən heç vaxt terrorçu olmayıb. Olmaz da, olmayacaq da. Çünki o xarakterizə, əqidəcə mülayim adamdır, humanist adamdır, xeyirxah insandır. O dövlət əleyhinə çevrilişdə iştirak edə bilməz. Onda heç belə fikirlər yoxdur, olmayıb da. Onu, o maddələr ona zorla qəbul elətdiriblər. O heç vaxt özündə, mən onun ən yaxın adamıyam, atasıyam. O heç vaxt özündə silah gəzdirməyib, nə əlində patron oynatmayıb. Cavandır, ola bilər, bəzi nöqsanlar ola bilər. Amma o cinayətkar deyil. Ondan cinayətkar ola bilməz. Heç vaxt. Xahiş edirəm, belə ağır maddələrin onun üzərinə qoyulmasına sünüz yolla, zorla bu maddələrin onun üzərinə qoyulması üçün mən prezidentimizdən xahiş edirəm ki, ona yaxından kömək eləsin. Sizin fikrinizdə sizin övladınıza niyə belə ağır maddələr qoyulub? Belə ağır maddələrin qoyulmasında onun yoldaşları günahkardır. Onun hər adamın yoldaşı, dostu ola bilir də. Ola bilər. Onu ola bilər dostlarının arasında elə adamlar olub ki, o Cəfəri söhbətlərində, onunla Cəfərlə söhbətlərində Cəfəri müəyyən fikirlər açılamağa çalışıb Cəfərə qarşı. Və hüquq mühafizə orqanları bundan istifadə ediblər. Bu andan, bu vəziyyətdən istifadə ediblər, Cəfəri də onlara qoşublar. Axırıncı dəfə Cəfəri nə vaxt görmüşsünüz? Axırıncı dəfə Cəfəri Çürləxanıda 3 il əvvəl görmüşəm. 3 il əvvəl. Şüşənin arxasında görüşməymişdilər, o zaman görmüşəm. Yəni, bir övladınız şəhid olub, biri də qeyd edirsiniz ki, günahsız. Bəli, bəli. Həbs olub, yəni necə bir hissdir? Bəli, çox ağır, çox ağır hisslər keçirirəm. Çox ağır ürək xəstəliyinə tutulmuşam. Və mən prezidentimizdən xahiş edirəm ki, onun şəhid qardaşının ruhuna xatir heç olmasa ona kömək eləsin.